Yəni, bu açıq aydın siyasi həbsdir. Yoldaş şübhəsiz ki, biz əminliklə deyə bilərik ki, o qətiyyən polisiyə müqavimət göstərməyib. Polislər onu tutub məcburi sürətdə zorakılıqla bura götürüb gətiriblər. Yəni biz onun azad olmasını tələb edirik və biz yəni o azad olana qədər mübarizə aparmağa davam edəcəyik. Həqiqət Sosialist Hərəkatının üzvü Ənvər Cəllilov 26 saat polis tərəfindən saxlanıldı. Siyasi fəal 30 yanvar tarixində anti-seçki təşviqatı zamanı Xətai rayonu Həzəstanov metrosunun yaxınlığında naməlum şəxslər tərəfindən saxlanılıb və daha sonra isə Xətai rayonu 36-cı polis bölməsində 26 saat müddətində sorğu-sual edilib. Həmin müddət ərzində ona valideynləri və vəkili ilə görüşməyə icazə verilməyib. Siyasi fəal sorğu-sual edildikdən sonra sərbəst buraxılıb. Qeyd edək ki, Həqiqət Sosialist Hərəkatı vətəndaşlara seçkini boykot etməyə çağırış edərək Milli Məclis əvəzinə Azad Müəssisələr Məclisinin yaranmasını tələb edirdilər. Həqiqət Sosialist Hərəkatının üzvüyəm. Bugün ayın 30-u biz seçkinə bağlı öz təşviqat işimizi apararkən yoldaşımız Ənvər Cəlilov polis tərəfindən saxlanılıb və bu hadisənin bir siyasi olduğunu iddia edirik. Çünki yoldaşımız sadəcə olaraq bizim boykot şuarımızla bağlı olaraq elanlar, posterlər yapışdırıb, flyerlər paylayıb. Buna görə onu saxlayıblar və polisə müqavimət göstərdiyini iddia edirlər. Yəni, bu məlum məsələdir ki, Azərbaycanda müxalifətçilərə qarşı hər zaman iddia olunan məsələdir. Biz də bu məsələ ilə bağlı bura toplaşmışıq, hökumətin buraxmasını tələb edirik, azad etməsini tələb edirik. Bizlərdə biz öz mövqeyimizi göstərmişik, seçki ilə bağlı boykot şuarını və boykot əvəzində Xalq Milli Məclisin əvəzinə Azad Müəssisələr Məclisi tələb edirik. Yəni Azərbaycanın mövcud quruluşunda bugünkü Milli Məclisin zəncirli, qeyri-azad olduğunu iddia edirik. Seçki prosesinə, seçkini təşkil edən qurumlara qarşıyıq. Bunlara qarşı öz aksiyalarımızı keçirmişik. Burada qeyd olunub bizim öz şüarlarımız, hansı ki bunlar birbaşa zəhmətkeşlərin, əməkçilərlə bağlıdır, bərabərsizliklərin aradan qaldırılması və s. bu kimi problemlərin, pulsuz təhsil, səhiyyə və s. bu problemlərin həllini, bu məsələlərin həllini yalnız və yalnız yeni Azad Müəssislər Məclisində biz görürük. Ona görə də bu şüarla əlaqədar olan flyerlər paylamışıq. Məsələ ilə bağlı Bakı Şəhər Baş Polis İdarəsinin mətbuat xidmətinin rəisi polis məmuru Elşad Hacıyev bildirib ki, özünü Həqiqət Sosialist Hərəkatının üzvü kimi təqdim edən Ənvər Cəlilovun polis tərəfindən təzyiqə məruz qalması ilə bağlı iddialar əsassızdır.